Ben de acil bulmak için dünya sorayım benim. Şahı Ahmet Haliye. Değilsen her ey ümmetim, halin nedir köpüye?
özlərini qorub xoşunu tutarıb xalqımızı yayarkən bu xalqlarımızda təncələrini sağlayın. Kəramiyyə qoyan mühəbbət və ixlası xizmətlərini aliyyəxin. Ərvəni yana, o zinrazı bugən yaşı qoyan xalqlardan bu işlərə Xudayə özünü muvaffaq qoyan. Ərvəni yana, mənə bu əmiyyatlarınızı yox edirəyim, xalqlarımın salamatı qoyan. Mənə şündəyik təsirçən, nəhamiyyətdə həm bir əcib, gözəl bir əmiyyatlar ki, Məşrəb buğamızın Ərvəni yana rəhmətin qoyan. Məşrəb buğamızı sizlə qakidə qurmalıyımızı həmməmiz yana nəsib etkin. Şu uluqlarımızın, əcdadlarımızın Pərvərdiyar bunların əhkəm tutuşuyla həmməmizgə muvaffaq edin. Bugün Pərvərdiyar məhsidlərini, xanadalarını, abadlar, dünyanın qavrlarını, həmmələrini salamat edin. Qavrlarını, səhvlərini köpək edin. Qavrı bu yəndə həm Pərvərdiyar, Peyyəmbərimiz Aleyhisselam yaxşı görgən, Allah yaxşı görgən, yaxşı və salih, sadaqatli qavrlarımızı Pərvərdiyar səhvlərini köpək edin. Həmmələrimizdən xoşnut olduq, heyrəliyik bu xoqlamlarından avazlarını şirinləyir, Qur'an-ı Kerimini batacaq, oxşuyudanı biz ixlas qıldıq parvaniyalı bizlərinə, həmzə rüyatlarımızdan mənə şünki yaxşı qalq, xoqlısı kəramindən ələdən, yox, çıxmalı yoxlaya uzun nəsib etkən, xasadan, halanda mənə şünki mehman dalçılığını təşkil etdirən, Əbdülməcid Xazıqan, Qazıqanələrindən yaxşı niyyəti tələbbərini etkəzib, zoriyyatlardan, şimdi yaxşı bir xarələrdən, xarələrdən, xilas qısada xarələr, alimlər, dost, xudavali zantlarını qıb çıxışını qayyəyəcə muqtad edib. Və sallallahu tə'alə ələ xeyrəhuddihi Muhammədi və əlihi və sahbihi əcma'inə tayyibinə tahirin və rəhəmnə mə'ahum məşhurnə minhum bi rəhmətkə yə rəhəmmə رحمة الله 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 رحمة الله